Ölkədə idman uğurlarının əldə edilməsində olimpiya komplekslərinin xüsusi rolu var. Bu amil nəzərə alınaraq belə obyektlərin digər rayonlarda da istifadəyə verilməsi planlaşdırılır. Son 14 il ərzində Respublika ərazisində 43 olimpiya idman kompleksi inşa olunub. Prezident İlham Əliyev bildirib ki, kompleks tikintisi bu ildə davam etdiriləcək. 4 şəhərdə olimpiya idman mərkəzləri tikilməlidir. Onlardan ikisi bu il, ikisi isə gələn il istifadə veriləcəkdir. Gənclər və İdman Nazirliyindən verilən məlumata görə hazırda Lənkəran və Beyləqanda inşası davam edən olimpiya kompleksləri bu il istifadəyə veriləcək. Bu kompleksin daxilində üzgüçülük, boks, mini futbol, məşq zalları və bir sıra trenajorlar nəzərdə tutulmuşdu ki, bu da həm yerli əhali üçün, yəni ki, Lənkəran şəhərində gəlib burada məşq keçirə bilərlər, yarışlar keçirə bilərlər. Bu həm də beynəlxalq standartlara uyğun olaraq tikilən bir bina olduğu üçün olimpiya oyunları, yarışları keçirmək üçün imkan verəcək. Tərtər və Goranboy rayonlarında tikilən olimpiya kompleksləri isə gələn il istifadəyə veriləcək. Həmin olimpiya idman komplekslərində təqribən gün ərzində 200-300 nəfərə yaxın idmançı məşğul ola biləcək. Orada həm olimpiya idman növləri, seksiyaları fəaliyyət göstərəcək, həm qeyri-olimpiya idman növləri. Neftçala və Yardımlı rayonlarında da komplekslərin tikintisi davam edir. Yevlax şəhərində isə tikintiyə başlamaq üçün sənədlər hazırlanır. Həmin bölgələrdə idmançılar yetişəcək, insanlar idmanla məşğul olacaq, sağlam həyat tərzi sürəcəklər həmin insanlar, gələcəklər uşaqlarını gətirəcəklər həmin idman olimpiya komplekslərinə, orada məşq eləyəcəklər. Bundan əlavə turizmə də böyük bir töhfə olacaq. Həmin o olimpiya idman komplekslərində otel fəaliyyət göstərəcək. Rüfət Həsənov bildirir ki, ölkəmizdə olimpiya komplekslərinin fəaliyyəti idmanla məşğul olanların, həmçinin idmanda uğur qazananların sayının artmasına səbəb olub. Ona görə də dövlət başçısının təşəbbüsü və tapşırığı əsasında həyata keçirilən bu işlər davam etdiriləcək. Kərəm Ələsgərov, Zaur İsmayılov, Elman Bakuvi, ATV Xəbər.